Dünən səhər saatlarında Xətai rayonunun 8 noyabr prospekti ilə Sadıqcan küçəsinin kəsişməsində İsmail Məmmədovun idarə etdiyi Hyundai iX35 markalı avtomobillə aparıcı Aytən Səfərovanın idarə etdiyi avtomobil toqquşub. İsmail Məmmədovun idarə etdiyi avtomobildə olan 19 yaşlı tələbə Ayxan Əliyev aldığı bədən xəsarətlərindən xəstəxanada vəfat edib. Hadisə nəticəsində həyatını itirən gəncin video görüntüsünü təqdim edirik. Aytən Səfərovanın aparıcısı olduğu xəbər ertəsi verilişində ilk dəfə onun qəzaya düşməsi ilə bağlı açıqlama verilib. Bu barədə Səfərova ilə verilişi təqdim edən həmkarı Mehman Rəsulov danışıb. O, baş verən hadisənin Xəzər TV kollektivini və onu çox üzdüyünü qeyd edib. Ötən gün həmkarım Aytən Səfərovanın qəzaya düşməsi Xəzər ailəsini və bizi çox qayğılandırdı. Qəza nəticəsində Aytənin səhətində ciddi problemlər yaranıb. Digər maşında da xəsarət alanlar var. Bu dəqiqə hadisə ilə bağlı hüquqi prosedurlar davam edir. Yaxın zamanlarda məsələyə hüquqi qiymət veriləcək. Biz hər iki avtomobildə xəsarət alan sərnişinlərə Allahdan şəfa diləyirik. Peşəkar həkimlərimizə güvənirik. Onlar xəsarət alan insanları tezliklə öz işlərinə qaytaracaqlar. Mən də həmkarım Aytəni burada gözləyirəm. Xatırladaq ki, ötən gün səhər saatlarında tanınmış teleaparıcı Aytən Səfərovanın iştirakı ilə Zığ şosesi ilə 8 noyabr prospektinin kəsişməsində yol nəqliyyat hadisəsi baş verib.